Salam hörmətli Maşdağı əmmat izləyiciləri, bu günlərim sizlərə Maşdağı qəsəbəsində, Kiroz dairəsinin yaxınlığında 128 nömrəli məktəbin arxa hissəsində gözəl belə bir 3 otaqla bir tanış edirəm. Evimiz ümumi 2 otaqdadır, həyəti belə bir geniş. Burada gördüyünüz kimi kombi. Xətti, kombi aparatı hazır, quraşdırılır, radiatorlarına qədər var, giriş evdə hal-hazırdır. Onu da qeyd edim ki, ev hal-hazırdır, endirimdədir. Yəni, 58 mindən çıxmış satışa, bu dəqiqə 48 min, yəni, əlim yanında satılır. Ev yerdən kürsülünü. Yerdən kürsülünü. Nəhayətin ümumi görüntüsünü istəyirəm sizə. Qaz, su, ışıq daimidir. Bu evin koridor hissəsidir. Otaqlar çox genişdir. Otaqlarla tanış edəcəm sizi. Görürsünüz kimi, hər otaqda, koridorda belə radiator qoyulub. Bu da evin mətbəxidir. Görürsünüz kimi, mətbəx mebeli də hazırdır. Ev qoşu daşlandı, cüt daşladı, turqom. Bu da evin qonaq otağıdır. Geniş, belə bir qonaq otağı var. Otaqlar hamısı təmirlidir. Aboylu, hazır. Bu da böyük yataq otağıdır. Çox geniş yataq otağıdır. Onu da dedim ki, evin arxasına keçid bax, gördüyü kimi mövcuddur. Yəni, divardan aralıdır. Divara yapışır, hasara yapışır. Keçək o biri otağa, yataq otağına. Burada kiçik otağı, yataq otağı dediyimizi baxmayaq qədər böyük otağının yarısı boyudur. Belə bir yataq otağıdır. Belə. Radiatorlar da hazır. Bu da deməli, kiçik yataq otağı olmağına baxmayaraq, adı kiçikdir. Genişliyə də normaldır. Adi yataq otağı qoyulur. Belə. Son olaraq, arkadaşlar, sanızı göstərim. Gördüyünüz kimi, bütün aksesuarlarına qədər hər şey var. Yenə də onu qeyd edeyim ki, ev yəni bu dəqiqə əlim yanında satılır. 58 mindən bu dəqiqə 48 min düşürülüb qiymət. Real olan olsa, endirim az da olsa endirim eləmək olar. Bizi izlədiyiniz üçün sağ olun.